Uzun müddətdir səs sorağı gəlməyən müğənni Çingiz Mustafayevi nəhayət ki, şou məkan kamerası görüntülədi. Başı tələbələrinə qarışan ifaçı vaxt tapıb yeni mahnı yazıb. Hələ ki, evlilik barədə düşünməyən ifaçı ilə olan eksklüziv müsahibəni təqdim edirik. Çingiz Mustafayev söz və musiqisi özünə aid olan yeni mahnısında sevgiyə tamam fərqli bir pəncərədən baxdığını söylədi. Normalda sevgi mahnıları adətən yəni ölürəm, darıxıram, sənsiz yaşayamıram, sənsiz həyat mənə zindan olub və s. belə gedir. Bu mahnıda isə mən sevdiyimə baxmaqdan, baxıb yorulmamaqdan bəhs edirəm və baxıb ruhumu qidalandırmaqdan bəhs edirəm. Ətrindən doymamaqdan bəhs edirəm. Yəni, bir sözlə, burada ayrılıq, burada ağır bir mövzu yoxdur. Sənə baxanda alışıram, sənə baxanda yaşayıram, sənə baxanda yaradanım, rəssamlığına vuruluram. Bəhbəhlə sevginin təsvirini verən müğənninin həyatında hələlik eşq-məhəbbət olmasa da, belə görünür ki, Çingiz bu mahnını elə sevginin olduğu zamanlarda yazıb. Mahnı yazanda hisslər çox vacibdir. Hisslərsiz mahnı, yəni o ilk fundament olmur, yəni ilham gəlmir. Amma bununla yanaşı fantaziya da çox önəmlidir. Mən sənə yorulmadan baxmağı bacarıram bilirsən mi? Mən sənin ətrinlə nəfəs alıram, yanımda olanda bilirsən mi? Yesenin deyir ki, insan cəmi bir dəfə sevir və ondan sonra onu oxşarlarını axtarır. Haradasa məntiq var, amma müxtəlif insanlar, adam var ki, 10 dəfə sevib həyatında və hər birində də çox aşırı bir sevgi yaşayıb, hər sevgisində. Adam var ki, elə bir dəfə sevir ömründə və salam, ikincinə ehtiyac duymur. Çingiz, vaxt var idi sənin adın dillərdə əzbər olmuşdu. Şanslı dövrün şanslı müğənnisi idin. İndi sanki o şansın uçub gedib. Bu mənim seçimimdir. Yəni, kariyeramın cürbəcür pillələrində olmuşam. Aşırı çox populyar vaxtlar olub. Hansı ki, yəni, ümumiyyətcə gəzmək olmurdu şəhərdə. Aşkı papaq kömək elə bilmirdi. Bu şəhər artıq məni çox yorub. Belə də olub, belə də olub. Amma bugünkü gündə mən belə istəyirəm, həqiqətən. Efrərə demək olar ki, 3 aydır mən efrərə çıxmıram. Bir neçə gündən qabaq birinci efrərə çıxdım. Belə 3 neçə aydır efrərə çıxmıram və ehtiyac da durmuram. Böyüdükcə insan müdrikləşir, böyüdükcə insan ağıllanır, böyüdükcə insan hər şeyə başqa tərəfdən baxmağa başlayır. Yəni, elə verişlər var ki, həqiqətən mən baxdım ki, mən o verişlərdən sonra özüm pis edirəm. Yəni, özüm öz gözümdə düşməyə başlayıram o verişlərdən sonra. Və yaxud elə qonaqlarla çağırırlar və yaxud aparıcı ilə suallar verir. Mən bunu çox lazımsız hiss eləməyə başladım ki, bu mənə lazım deyil, həqiqətən. O günlərə gedirəm, gedirəm amma bilmirəm, aralara aparacaq sənsizlik mən. Çingiz, şov-biznes məngənəsinə düşən kimi ailəcanlı insanlar belə yaxınlarına az vaxt ayırıb, birbaşa sənətin arxasınca qaçırlar. Və səndə vəziyyət necədir? Biz insanlar niyə evlənir çox vaxtı? Xoşbəxt olmaq üçün, xoşbəxt şeylərə qovuşmaq üçün. Amma çox hallarda əks olur. Toli bədbəxt olurlar, toli ayrılırlar, toli cürbəcür vəziyyətlər olur. Yəni, mən evlənəcəmsə, xoşbəxt olmaq üçün evlənəcəm. Əgər görsəm ki, xoşbəxt deyiləm, əgər mənim burada azadlığım gedirsə, burada mənim artıq rahatlığım gedirsə, onun heç bir mənası yoxdur davam eləməyə. Mən belə düşünürəm. Ona görə, təbii ki, ailə öz yerində, mənim öz həyatım öz yerində, yəni,
Bu onu mala mala qatmaq lazım deyil çox. Səni alım hara qaçım dinlə yarım dinlə əsmər yarım. Müğənninin çata biləcəyi ən yüksək məqamın toy olduğunu söyləyən ifaçı, toyun onun üçün maraqlı olmadığını və sevdiyi iş kimi qəbul etmədiyini dilə gətirdi. Azərbaycanda bir ifaçının ən pika qalxacağı yer toydur. Ona görə mən artıq bir şeylə barışdım ki, o arzular hələ ki real deyil və ola bilsin gələcəkdə mən harasa köçərəm, gedərəm, orada bunlar həm. Amma Azərbaycanda bu olmayacaq, heç vaxt bilirəm. Atacaqdır. Məni sevdin, söylə bəs nə üçün? Doldur eşqin şərbətini ver üçün. Söylə, söylə, sənə verən oldu yar. Yəni toya 50 minə də getsəm, 100 minə də getsəm, 1 milyonu getsəm, yenə maraqsızdır. Çünki bayaq da qeyd elədim, İnsan sevdiyi işlə zövq alır. Sevdiyi işlə məşğul olanda zövq alır, xoşbəxt olur. Yəni, toy mənim sevdiyim bir iş deyil. Son olaraq isə müğənni dünyanın ən mehriban, əsəbi olmayan iti ilə bizi də tanış elədi. Mənim ən sevdiyim parodolardan biridir, Labrador. Dünyanın ən mehriban, əsəbi olmayan. Və hətta ruslar onu nyanka deyirlər, yəni uşağın üstünü örtür gecə yatanda belə. Və əsəbi yoxdur, çox maraqlıdır ki, yəni oğru girir, məsəl üçün qabağını tapışqa gətirir. Yəni işləməyin arası yoxdur, uşaqları çox sevir. Biz də Çingiz Mustafayevə yaradıcılığında və şəxsi həyatında uğurlar arz edirik.